köşk atamdan yadigardır. Köşk satılmır. Gör ne köşküm var. Senin qadal alım latik. Eşk olsun. Mən haradayım? Birinci dəfə deyil, Gürcüstandasan. Hə. Dostum, sən yaxşı adamsın. Brat, qardaş, mən təcili Bakıya qayıtmalıyam. Amma sənədim yoxdur. Necə yəni yoxdur? İtirmisən? Mən taksi sürücüsüyəm. Bu da mənim müştərim. Bədbəxt yatıb öz köşkündə. Onu elə köşk qarışıq göndəriblər düz bura. Pasportsuz mümkün deyil. İzah elədim axı. İndi mən nə etməliyəm? Hiç yüreğimi sıkma. Sabah özüm sen aparacağım. Katarla. Mümkünse gidin benim için harcı pasport alın. 100% köşke aparıp Tiflis'e satmağa. Helal ise bana müvekkette iş bir de yaşayış yeri lazım. Sen iş barasında arkayın ol. Bu yaxınlarda bir tane ev var. İşi bitirilirse sen aparacağım oraya. Yaxşı. Gel. Veriko! Zehrim var Veriko, çor Veriko. Veriko, Veriko. Ne lazımdı? Kira işine tanışım. Gafar. Ne lob kimi durmuşsan? Yəqin sen de bu avaraların tayısın. Öz şəxsi imzası olmalıdır. Bəs necə gəlsin? Necə gedib? Elə də gəlsin. Baxşı sen kimsən? Gafar. Doğduğun yer. Köşk. Get köşkü tar. Taparam. İnşallah. Thank you.
Yatsaydım yuxumda da görməzdim. Elə mən də yuxuda görməmişəm. Bu neçə ilə birinci dəfədir? Gürcistanın köşkə gələn vətəndaşımızı görürəm. Elə mən də birinci dəfədir ki, köşkə girəndə Azərbaycana çıxanda Gürcistanı görürəm. Konsul burada yoxdur. Ay yarım olmayacaq. Deməli belə. Sən belə elə. Evə zəng vur, şəxsiyyət vəsiqəvi yollasınlar. Biz də sənə sənət verə, sərhədi keç. Vəsiqəm yoxdur axı. Doluyursan məni. Necə yoxdur? Köşkdə gedib. Vabşi sən kimsən? Qafar. Doğulduğun yer. Köşk. Salam bəy. Salam bəy. Get köşkü tap. Taparam. İnşallah. Gömrükdə mallar keçirdik. Həllən gətmişik. Taparam. Süpermarketler, bizim sizden neyimiz eskiydi? Dostum, senin için darıkmışım. Köşkün yanında görüşene dey. Biz bu mübarizədə hökmən qalib gələcəyik. Bəli, başını dik tut oğlum. Mən? Bəli, sən. Niyə? Çünki sən Nuqzar Benaşvilinin oğlusan. Bilirəm. Həmişə yuxarı bax. O tərəfə, ya bu tərəfə? Sənin. Yuxarı deyirəm, yuxarı. Zazəmi, olar ki o tərəfə baxın, buradan gözümə gün düşür. Yuxarı baxın, görürsünüz günəş şəfəqlərini? Bu, Nuqzar Benaşvilinin şəfəqləridir. Bizim günəşimiz Nuqzar Benaşvili qara buludlar dalında qalmamalıdır. Bağlıdır. Daşlarını say, məndə 11. Məndə 9-dur, dayan görək. O mənə xox gəlir? Mənə xox gəlir, hə? Əşi, qələt edir, fikir vermə, o kimdir ki? Sarsaqlayır da. Dayan, dayan, dayan. Bu 5-ə 4-ü kim soxuşdurub, hə? Sən? Bu 5-ə 4-ü kim soxuşdurub? Sən özün qoymusan. Uşaqlıqda necə meymun idin, elə də qalmışsan. Ömrün boyu belə yaşayacaqsan. Sandro! Bəli, cənab Besov. Apar bunu kameraya. Rədd elə mənim başımdan. Başda, cənab. Nə gözlərini zokanmısın? Apar dedim sənə. Buyurun, cənab Nuqzar. Görürsünüz, cənab Beso. Xalq tələb edir. Kimdir xalq? Kimdir xalq? Zaza? O da sənin kimi əbləhin biridir. Götür, apar. Buyurun. Kofe mələ içməmişəm. Götür, kamerada içərsən. Buyurun, gedək cənab Nuqzar. Yaxşı, cənab Beso. Buyurun. Yeri, yeri. Kamerada içərsən. Xalqın günəşi. Tezliyilə batarsan. İstəmirəm, cənab. Mən Avropa məhkəməsinə şikayət eləyəcəm ki, sən xalqın günəşini zirzəmidə saxlayırsan. Neyniyim? Neyniyim? Körsən, görmürsən, remont gedir. Gəl otur mənim yerimdə. Lazım deyil. Əlindəkilər nədir? Niyə çıxarmamsan? Götür. Qoy üstə. Götür, cənab. Saatı da aç.
Niye indiye kadar verik onun dişlerini aparıp vermemişsin? Yazık arvat yemeği yiyebilmir. Nece götürün? Tutmuşsan bırak götürüm de. Kulağımın dalın görersen. Koy bu yetimce gelip götürsün. Bütün günü küçelerde sürenir. Cənab Beso, cənab Nuqzar mənə deyib, amma vaxt eləyib buradan çıxa bilmirəm. Niyə çıxa bilmirsən? Məni tutublar ya səni? Vallah cənab Nuqzar, sabah çatdıracağım. Siz narahat olmayın. Götür apar bunu buradan. Oldu. Gedək. Getmişdi. Doktor Datu götürüb kəlbətini, vurub təpəsini yarıb. Niyə? İcazəsiz girib ki, maşinlik qardaşlarıma salamlar. Kəlbətin uçub təpəsini. Şillə, təpi. Bir məşhur Azərbaycan şansonu var, Mr. Əlbala. Yaxşı ki, orada olub. Alıb onun əlindən. Yoxsa öldürəcəkdi bədbəxti. Bax, bu yetimçiyə bax. Başı küçə süpürgəsinə oxşayır. Gözəllər üçün küçələrə çiçəkləri düzərik. Qədəmləri dəyən yeri xalça kimi bəzərik. Xalça nədir? Laləzarlıq, cənnət bağı bağçası. Belədir. Güllərin say hesabı başımın tükü sanır. Başımın tükü sanır. Qoy Allah Həzrət Avropa məhkəməsi də keçsin mənim günahımla. Ebi yox. Mən sənin o cənnət gülüstanını biçərəm, onda bilərsən. Ay yazıq. Doğrudan da buna yazığım gəlir. Ona da otursun xarabasında, cəmaatı yoldan çıxarmasın. Yoxsa tutub basaram içəri. Mən özüm yetim böyümüşəm. Babam böyüdü. Bu yetimə də sadəcə yazığım gəlir. Atasız böyüyüb. Yaxşı, götür, götür apar bunu buradan. Buyurun, cənab Nuqzar. Bilirsən, arvadı onu evə buraxmır. Niyə? Sən tanıyırsan onu. Zaks müdiri Rusiko Çikoniya, keçmiş voleybolçu. Aa, bizim milli fəxrimiz. Bəli, cənab. Niyə buraxmır? Mən ardan bilim. Sən nəyə hırıldayırsan? Rədd elə bunu buradan, tez ol. Gedək də, cənab Nuqzar. Gedin, gedin. Getdim, yaxşı, getdi. Kofin qaldı. Gözəllər üçün küçələrə çiçəkləri düzərik. Qədəmləri dəyən yeri xalça kimi bəzərik. Xalça nədir? Laləzarlı cənnət bağı bağçası. Güllərin say hesabı başımın tükü sənə. Yadıma düşdü. Mən dünən səni televizorda görmüşəm. Görürsən? Amma sən deyirdin ki, tanımırsan məni. İndi necə? Gələrsən? Gələrsən? Yox. Bax, indi özümü tullayaram buradan. Yox dedim. Gələrsən? De ki, gələrəm. Oo, bəsdir, bəsdir. De gələrəm. Yaxşı da yaxşı, gələrəm. Ay, sənə qutu kəsərəm mən. Neynirsən? Bir dənə hint filmdə görmüşəm. Sizi buradan çıxaracağım. Dəli olmuşsan. Sən bir mənim başıma bax. Oradan keçər. Cənab Nuqzar, fikirləşmişəm ki, meydanda çadırlar quraq. Rusiko hələ də evə buraxmır. O söhbətin bura dəxli yoxdur. Mən çadırlar haqda danışıram. Deyirəm, çadırlar olsun. Özü də rəhbərək olsunlar. Adını da qoyarıq, Əlvan İnqilab. Xarici jurnalistlər ölürlər belə şey üçün. Lazım deyil, çadırlar baha başa gələr. Onda yumurta ataq, olsun sarı inqilab. Yox. Onda bəlkə təkər yandıraq, olsun qara inqilab. Sən nə sarsaq adamsan, 100 dəfə demişəm mənim asmam var, şəhəri tüstü bassın, hə? Siz ki, şükür Allaha, patvaldasınız. Necə yəni şükür Allaha? Necə yəni? Hə? O doktor köpəy oğlu gərək sən öldürəydin. Dedim axı, heç bir öz fəaliyyət olmasın. Dinç piçet keçirin. Tələb 1, bizə köşk verin. Tələb 2, Nuqzar Benaşviliyə azadlıq. Bir dəqiqə, cənab Nuqzar. Belə yaxşıdır. Bizə köşk, Nuqzara azadlıq. Nağara da döyərik, ritmik olsun. Bizə köşk, Nuqzara azadlıq. Belə deyirsən? Belə yaxşıdır. Salam, vay dedə. Cənab Beso, xoş gördük. Xoş gördük, xoş gördük. Mamet, xaş, xoş, xaş, necəsiz? Sandro! Sandro! Vay,
etti. Bəli, cənab Besov. Darvaza niyə açıqdır? Darvaza? Bu köpək oğlu burada neyniyir? İndi soruşaram. Köpək oğlu burada neyniyirsən? Mən? Yox, mən. Sən, nə bilim, deyəsən papağını təmizləyirsən. Papağını? Qaç, tutsa başını qırxacaq. Qulağının ardını görər. Sən bunların başını qat. Getdi. Qaç, qaç, tut onu. Bu dəqiqə. Tez ol, Sandro. Hə? Verikonun dişlərini verdin. Dişlərini? Yox. Birdən itirərsən, ha? Qorxma, itirmərəm. Sən çənə döyürsən, qaç demirəm sənə. Aradan çıxdı. Tez. Bura gəl. Gələ. Yoxsa xarici təşkilatlar məndən inciyərlər ki, sənə ekzotik meyvə vermirəm. Məyər Gürcüstanda portağal yoxdur? Daha nə istəyirsən ki? Kalambola. O nə deyilə? Oxumaq lazımdır. Dayan deyirəm sənə. Allaha yalvar ki, səni tutmayın. Salamlar. Salam. İlahi, sən özün qaçan loqovanın yerini dəyiş. Nə dedin, köpək oğlu? Tutsam pis olacaq, dayan. Qardaşlara eşq olsun. Sağ ol, Sandro. İş olsun. Onda niyə dayanım? Dayan, ha? Vallahi tutmayacam. Heç nə eləməyəcəm. Sözüm var sənə, dayan. Adam ol, dayan, qaça bilmirəm. Ay, sizə canım qurban. Eşitmirsən məni? Vallahi tutmayacam. Heç nə eləməyəcəm. Ayaq saxla, sözüm var. Al bunu. Verikonun dişləridir. Tez çatdır, de ki, Nuqzar verdi. Götür. Sən də bunu ver Nuqzara. Xaçdır. Sirkə sarımsaqla. Ha? Mamed göndərib. Besonu da qonaq eləsin. Görüm onun burnundan gəlsin. Ha? Nə dedin? Yavaş, nə inədin sarsaq? Tutsam bilirsən başına nə oyun açacağım? Bilirəm, bilirəm. Nuqzar mənə deyib. Ananı ağlar qoyaram, bura gəl. Nuqzar Benashvili azadlıq! Nuqzar Benashvili azadlıq! Nuqzar... Anam üstündə ağlasın. Mən səni haradasa görmüşəm. Yəqin televizorda, hə? Sandro, Sandro, bu məni televizorda görüb, Tut onu. Bunu? Yox, o səni. Mən? Niyə? Müsahibə götürəcəm. Çıxın. Azərbaycanlısan? Hə. Şükür, başqası deyilsin, bizim adamsan. Başına daş düşsün sənin. Bakılı dostlara salam de. Onsuz da geç, tez əlimə keçəcəksən, baxarsan. Ananı ağlar qoyacam sənin. Gələ! Öngə dalana baxmayaraq, biz düz yoldayıq. Əzizim, gələnə yaxındır. Supu qızdır, gəlirəm. Anamın canı üçün biz heç kimə pislik eləmirik. Bəs bu lətfəni bilirsən? Yox, danış. Qoça deyirlər, təzə dəmir yolu çəkilir. Plana görə düz sən evin içindən keçəcək. Qoça deyir, mən etiraz eləmirəm. Amma qabaqcadan deyirəm, hər dəfə qatar gələndə mən durub qapını açan deyiləm. Elə görə evdə olmasa necə olacaq? Elə onu de. Amma qafa, sən istirahat günü niyə özü öldürürsən? Bunu işləmə getdin cəldə. Mahmet müəllim, istəyirəm işləri bugün yekunlaşdırım, sabah gedəcəm şəhərə. Bax, qardaş balası, sən? Haçan sizin işin bitti, bitmedi gedə bilərsən, oldu? Oldu Mahmet müəllim. Oldu baba. Gəl. Demək, molla yolla gedir. Ona deyirlər ki, molla, plov aparırlar. Molla deyir, bənə nə? Deyir, sizə aparırlar. Deyir, sənə nə? Tabletler sizin, küçeler bizim. İstəyirsiniz dəyişək. Biz qalib gələcəyik. Xəngəldən mərc gəlirəm.
Uca Tanrı özü həmişə doğru yolda olanlara kömək olur. Sən özün əmin olanda ki, düz yoldasan, ya da mübarizədən çəkinmirsən, Tanrı onda səni tək buraxmır. Mən Zaza Çuladze söz verirəm, bu mübarizədən dönən deyiləm. Həmişə irəli gedəcəm, çünki əminəm ki, hara dönsək də yolumuz düzdür. Bizə köş, nüqzədə azadlıq, vur! Bizə köş, nüqzərə azadlıq! Döngə dalana baxmayaraq biz düz yoldayıq. Əzizim, qələbə yaxındadır, supu qızdır, gəlirəm. Anam canı, biz heç kimə pislik eləmirik. Hey, hey! Hara qaçırsan? O mənim köşkümdür. Köşküm! Tutun onu! Mənim köşkümdür bu. Qoymayın qaçsın. Nə olub orada? O kimdir elə? Bilmirəm. Kimsən, nə istəyirsən? Buraxın məni. Kimi tutdular? Tanımıram. Buraxın onu! Sakit ol. Niyə tutmuşsun onu? Buraxın! Vurma, vurma! Vay, ayağım! Nə istəyirsən? Səkinin burdan! Nə edirsiniz? Bıraxın onu! Çəkin! Dağılsın o tarafa! Kənara çəkin! Köşkün! Qoymayın qaçsın! Atınlar qaç! Hara! Aman Allah! O birini tut! Tut o birisini! Tez olun, tutun onu! Leyla, ehtiyatlı ol! Qaçın, qoyma! Qoymayın qaçsın! Vay, Leyla onu vurdular! Leyla yıxıldı! Kömək edin ona! Sizə nə olur? Tutun onu! Tutsalar başını kırkacaklar. Sənə canım qurban. Tez, aradan çıx. Ver gəlim. Deyinirsən. Dur, gələk, dur. Buraxın. Mənim arabamı harapardı. Kəs səsi. Dayaq, dayaq. Elçək. Buna bax, Gözə, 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 gözə. Deməli, rusça danışırsan. Bəlkə hələ bir ingiliscə qışqırasan. Deməli, bizi bütün dünyada ingiliscə qəbul edirsən, ha? Gözümüz birlikdədir. Kes şönü. Gət izibli bir meymun. Buna bakın. Həkəm olun. Elçək, mən evə gedirəm. Bəs burada nə edirsin? Mən ölüm, burax. Burax da, nə olar? Buraxa bilmərəm. Dostumun oğlunun toyunda çalmalıyam. Ay, sən öləsən. Burax, özüm gedirəm. Ged baxım. Belə demirsən? Yox, boynundan yapır. Bərk yapış. Yapışmışam da. Bas içəri. Bağışla, səni mənə görə tutdular. Çox sağ ol. Madlob yox, sən kü de, sən kü. İnqilabçı. Oğulsan. Gəl qadanalım, gəl. Dostum, burax da axı. Maraqlıdır, məni hara aparırsınız? Çox atılıb düşmə, gəzməyə. Elə yaxşıdırsa, özünüz gedib gəzin də. Keç içəri. Yeri, yeri, tez ol. Temo, əzizim, mən də o tərəfə gedirəm, məni də götürün. Bağışlayın, Siyana xanım. Bu dəfə başqa tərəfə aparır. Yadındadırsa, sənin müəllimən olmuşam. Elədir, sizin ucbatınızda mən kimyaçı yox, formalı, pagonlu polis oldum. Əgər sənə imkan versəydim, bütün məktəbi patlatmışdım. Özünüz öyrətmişdiniz ki. Mane olmayın. Əl çək məndə. Məllimə, canım, məllimə, bıraxın da. Ay, tərbiyəsiz. Maraqlıdır, niyə heç kim məni tutmur, hə? Xanım, sizin qışqırığınız nə ritmə düşür, nə də takta. Ritim verin, bir də qışqırın. Ay, kişi, bas onu içəri, bas içəri onu. Gör nə qədər yüküm var, necə aparım, götür də. Olar, çəkilin də Siyana xanım. Orada yeməyə götürmüşdüm. Bəxtin gətirdi. Al, götür, özünüz yiyin. Bu tərbiyəsizlərə verməyin. Sən adam deyilsən, tərbiyəsizsən. Məktəbdə az idi, burada da başladınız. Əl çəkin də yaxamdan. Heyəsiz, sırtıq. Yemiş qarpızın da var. Məllimacan, məllimə, bir dəqiqə dayanın. Köpək uşağı ayaqqabıdan çıxıb qaçıb. Ey, Zoluşka, hara qaçırsan, bura gəl. Bura gəl, görürüm. Yavaş, burax məni, sıdığım gəlir. Ayaqlarını diş saxla da. Bərk tut, yıxılaram. A, kişi, belim qırıldı, tut. Oy, Giya. Ah, sənsən? Necəsən, Giya? Yaxşı. Hara aparırsan, avtobusu apar. Sosoya deyərsən, paltarları iddən yıxsın, axşam yaşayacaq. Özüm yıxaram, Soso bankette olacaq. Nə bankir? Devri qızın adı qoymasında. Hə, nə yaxşı, axır ki, ad tapdılar. Hə, Nisa. Ay, nə gözəl. Gözəl günün olsun. Paltarlar yaddan çıxmasın. Al bunu, yaxşı yox. Zəhmət olmasa kömək elə. Qaldır ayaqını. Çox sağ ol. Nə olub, ehtiyatlı ol da.
Üzür istəyirəm. Aa, bu sizsiz. Bağışlayın siz Allah. Olar. Gürcü değilsiniz? Yok, Azerbaycanlıyım. Azerbaycanlısın? Dostlar, Azerbaycanlılar da bizlendi. Alkışlar. Həmişə dar gündə yanımızda olan qardaş Azerbaycan xalqına eşq olsun. Bir tuş. Eşq olsun. Eşq olsun. Eşq olsun. Reis. Bu dəfə hara gedirik? Cənnətə. Cənnət qoynuna gedirik, qadan alım. Şofer, benzin cənnətə qədər çatar? Getməyə də çatar, qayıtmağa da. Adam, kişi ola. Sən gürcü deyilsən? Təmiz gürcü. Şalikot Kimzmarauli. Bu da sənət. Yaşasın Gürcü xalqı! Yaşasın! Gürcüstana eşq olsun! Bir tuş! Eşq olsun! Eşq olsun! Eşq olsun! Bilmirəm hansı gününüzə mahnı oxuyursunuz. Mən sizi haradasa görmüşəm. Ştamp nəyə lazım? Leyla. Qafar. Bağışlayın. Mübarizə qurbansız olmur. Mən bilə bilərəm ki, hansı mübarizəmə görə buradayam? Biz küçə ticarətinin qadağası əleyhinəyik. Serjant! Nə var? Axşam dostumun toyuna çatmalıyam. Tələsirəm. Xahiş edirəm, çox uzağa aparmayasınız. Görürsən, nağaranın mitingdə yox, toyda çalarlar. Yoxsa küçədə baş qulağımızı aparmışdım. Mitingdə elə belə məşq eləyirdim. Qoyun keçi səndən qabaqda gedir. Onların yerdə sən olmalıydın. Heç olmasa üfürətsiz bir şey aparaydın. Qaydan baş sizə apararam. Əgər tapsam. Kəs səsini, meymunun biri meymun. Bizi hara aparırlar? Gəzintiyə. Nə gəzintidir ki? Bu, belə təzə bir cəza növüdür. Piketçiləri kimsəyə xəbər vermədən əldən ayaqdan uzaq bir yerə aparıb buraxırlar ki, o boyda yolu payı piyada özləri evə qayıtsınlar. Maraqlıdır. Ələ salmaqdır. Dardı Gönlüse mi vardı Gönlüse mi vardı Vardı Şentwis moçuyte da gavkri Şentwis moçuyte da gavkri İçi
Turist, turist. Ben Turbazayım. Zura, bu benim. Eşitirəm Turbaza, eşitirəm. Kimsən? Sercan Çağbadır, Cənab Beso. Zaza oradadır? Yox, Zazanı tuta bilmədik. Köpək oğlu Olimpiya çempionu kimi qaçır. Neçə nəfər var orada? Burada 10 nəfər. Cənab Beso, yaxşı bir yer tanıyıram. İstəyirəm, aparım bunları ora. Yaxşı, çox uzağa aparmayın, yazıqdılar. Aydındır. Uzağa aparmarıq. Şaliko, qabağda saxlayarsan. Reis, cənnətdir. Cənnətdir, cənnət, vətəndaş Avalişvili. Yoxsa şübhəm var? Qələt eləyərəm. Düşün, düşün. Biraz təmiz hava alın. Görün, nə gözəl hava var. Gəzişin, ayağınız açılsın. Sonra da marş şəhərə. Bəs nə bilmişdiniz? Gedək. Hey, inqilabçı. Bura gəl. Al, götür şuarını. Sür, Şaliko. Hey, toya gedən kim idi? Mən. Gəl. Qayğı keş, humanist polisimizə eşq olsun. Yaxşı, yaxşı, bəsdir. Meymunluq eləmə. Hərçən Zazanın dostu fərli adam olmaz, amma neynəməli? Al, götür. Ac qalmayın. Gözləyirlər səni. Yaxşıca istirahat edin, gedin. Bunu da götür. Oradakı dostunun toyunu buradakı dostlarınla qeyd elə. Yeri, yeri. Çaxır var, çörək var. Daha nə istəyirsən? Sür getdi, Şaliko. Ona qışqırır elə. Mən səni sevirəm, vətən. Siz Gürcüstan Azərbaycanlısı deyilsiniz? Yox. Mən Azərbaycandan gəlmişəm. Daha doğrusu göndəriblər. Köşkdən qalıb? Hə. Hey, sevgililər! Gəlin, çatın!
Dostlar, teşrifim var. Ne görey? Onsuz da geceye düşürük. Yorulmuşuq. Oturaq biraz dincələy. Ton qalqalıyaq. Bəlkə transport da tapıldı. Bu çöllü bir yabanda. Yaxşı da, düz deyir. Bura bax, yeməyə nəyimiz var? Çörəyimiz. Pomidor, kaçapuri. Hələ qarpuz yemiş. Əsas odur ki, çaxırımız var, çaxırımız. Bu nədir ki? Bu bizə çatmaz. Çaçamız var, çaça. Çaça deyirsən? Çaça varsa, ura! Bundan yaxşı fürsət, dincələy də. Gedək. Getdik. İravala dukana o, hagere gargi nukhara o. Oy, oy, da betcha iramala, iramala dukana o. Ax saza. Allahsız köpək oğlu. Özü aradan cırdı, məni saldı zibilə. Həşəratın biri həşərat. Tüklü həşərat. Bu Zaza kimdir belə? O yaxşı adamdır. Lider, aktivist. Niyə soruşursan? Elə belə. Çünki mən onu əvvəllər də görmüşəm. Bilirsən, mən bugün öz köşkümü də gördüm. Bugün? Hə, evakuatorda aparırdılar. Siz miting eləyən vaxt. Çata bilmədim. Niyə? Polislər məni tutdu. Tərsliyə bir bax. Dostum, sən də Azərbaycanca bir şey oxu. Sonra oxuyaram. Aha, yağış başladı. Qorxusu yoxdur. Bizim kimi avara qalmış balaca buluddur. Veyllənir özü üçün. Elə bircə bu çatmırdı. Zamazamazedemizi kah.